İllüziya ustası gənc yaşlarında elədiyi hansı əmələ görə peşmançılıq çəkir? Aldadıbsınız heç? Aldatmışam ha. Amma Allah günahımdan keçsin. Şəhər aldatmaqdır da. Gənc müğənni Elxan Hüseynovun oxuduğu mahnı janrı Əli Mirəliyevə necə təsir elədi? Musiqini bilir, fikir verir, oxuduğu mahnıya bax. Düz oxudu, gözəl oxudu. Səsinə uyğun oxuyur, zövqü də var. Bilsən, bu bəlli oluyor ki, bu adam oxuyacaq. Bütün bunlar Tünzalənin əli ilə. Cümə günü 16:30-da. ARB-də.